Qəbələdə karantin qaydalarını pozan kafe aşkarlanıb. Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyinin keçirdiyi monitoring zamanı Qəbələ rayon sakini Arzu Nəbiyevə məxsus Bakı kafesinin pandemiya qaydalarını kobud şəkildə pozduğu məlum olub. Aşkar edilən nöqsanlarla bağlı qanunvericiliyin tələblərinə uyğun müvafiq inzibati tədbirlər həyata keçirilib. Agentlik tərəfindən mütəmadi şəkildə keçirilən bu cür monitorinqlərin davam etdiriləcəyi bildirilib. Qayda pozuntusu aşkar edilən vətəndaşların da qurumun 1003 qaynar xəttinə müraciət etmələri xahiş olunub. Həmçinin bildirilib ki, qarşıdan gələn bayramlarla bağlı hər hansı ictimai iaşə obyektində tədbir planlaşdırılırsa, bunun üçün öncədən icazə alınması vacibdir. İctimai iaşə müəssisəsinin giriş və çıxış hissələrində müvafiq dezinfeksiyacı məhlulların yerləşdirilmədiyi, müştəri qəbulu zamanı adam başına düşən sıxıq normaları ilə bağlı müəyyən edilmiş lövhələrin asılmadığı, pandemiya dövründə məsul şəxsin təyin edilmədiyi, aşkar edilmiş nöqsanlarla bağlı vəzifəli şəxs inzibati məsuliyyətə cəlb edilmiş müvafiq tədbirlər görülmüşdür. Korporativ tədbirlərin həyata keçirilməsi nəzərdə tutulursa, Nazirlər Kabinetinin müvafiq qərarı ilə onlar əvvəlcədən icazə qovaz saytında bu məlumatları yerləşdirməli və o tədbirlərin keçirilməsini təmin etməlidirlər.